İranın hazırki prezidenti Həsən Ruhani son seçkilərin qalibinin artıq məlum olduğunu bəyan edib. Ruhani bu barədə dövlət televiziyasında çıxışı zamanı bildirib. O qalibi təbrik edib, ancaq adını açıqlamayıb. Xalqın seçdiyi şəxsi təbrik edirəm. Hələ rəsmi olaraq elan edilmədiyi üçün qanunu nəzərə alaraq rəsmi təbriki bir qədər təxirə salacağam. Kimin lazım olan səsləri ala bilməsi artıq məlumdur. 45 gündən sonra qalib prezident vəzifəsinin icrasına başlayacaq, deyə Ruhani bildirib. Bildirək ki, İranın seçki qərargahının açıqlamasına əsasən iyunun 18-də keçirilən prezident seçkilərində ümumi səslərin 62%-ini qazanan İbrahim Rəisi prezident seçilib. Kanal 13 yerli kütləvi informasiya vasitələrinə istinadən bildirir ki, ilkin hesablamalara görə İbrahim Rəisiyə 17 milyon 600 min nəfər səs verib. Səslərin hesablanması prosesi davam edir.